Aprelin 20-sində Hacı Qabulda Azərsun Şamax Agroparkın açılışı olub. Milli Nöqtaz Azərtaca istinadən bildirir ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev açılışda iştirak edib. Dövlətimizin başçısına məlumat verildi. Bildirildi ki, müəssisə iki hissədən, əkin sahələri və heyvandarlıq kompleksindən ibarətdir. Heyvandarlıq kompleksində 5000 baş iri buynuzlu heyvan saxlanılır. Agroparka məxsus 4200 hektar əkin sahəsində buğda, arpa, şəkər çuğunduru, qarğıdalı, yonca və müxtəlif növ tərəvəzlər əkilir. Su varma üçün burada 2 süni göldə yaradılıb. Almaniyanın kansleri Angela Merkel Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib. Publika.az xəbər verir ki, Merkel Avropa Şurası Parlament Assambleyasının yaz sessiyasında çıxışı zamanı bu haqda danışıb. Dövlət suverenliyi və ərazi bütövlüyünün pozulması Avropa dəyərlərinə ziddir. Dövlətlərin suverenliyi və ərazi bütövlüyünün pozulması şübhə altına düşməsi Avropa dəyərlərinə ziddir. Xüsusilə Dağlıq Qarabağda bunu gördük, Merkel bildirib. 5 aydır itkin düşen Hacı Qabul rayonunun Muğan qəsəbəsindən olan vətən müharibəsi iştirakçısı Kərimli Qalası Müslüm oğlunun şəhid xəbəri gəlib. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə rayon icra hakimiyyətinin qəsəbə inzibati idarəsi üzrə nümayəndəliyindən məlumat verilib. Bildirilib ki, Qalası Kərimlinin şəhid olması ilə bağlı ailə üzvlərinə məlumat verilib və onlar nəşin gətirilməsi üçün sabah Füzuli rayonuna gedəcəklər. Qalası ailə üzvləri ilə sonuncu dəfə noyabrın 2-sində əlaqə saxlayıb. O vaxtdan ondan xəbər almaq mümkün olmayıb. Qalası Kərəmlinin Daşaltı istiqamətində minaya düşdüyü ehtimal olunur. İcra nümayəndəliyindən həmçinin deyilib ki, şəhid əsgər mərhum anasının yanında dəfn olunacaq. Qalası anasını kiçik yaşlarında itirib, dostları ilə danışanda onlara vəsiyyət edib ki, əgər mən ölsəm anamın yanında dəfn edin. Ona görə də vəsiyyətinə uyğun olaraq anasının yanında dəfn olunacaq. Xatırladaq ki, Qalası Kərəmli 8 yanvar 2000-ci ildə anadan olub. Vətən müharibəsində Şuşanın azadlığı uğrunda döyüşlərdə fəal iştirak edib. Torpaqlarımızın işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını uğurla yerinə yetirdiyinə, düşmənin əsas qruplaşmalarının məhv edilməsi ilə qoşunlarının döyüş qabiliyyətinin qorunub saxlanılmasında fərqləndiyinə görə Prezident İlham Əliyevin sərəncamına əsasən Cəsur Döyüşçü medalı ilə təltif edilib. Allah rəhmət eləsin. Ermənilərin övladları da hərbi qənimətlər parkını görüb bilsinlər ki, biz onları məğlub etmişik. Bizimkilər düz edir, yaxşı edir. Ermənilər tarix boyu bizim millətə qarşı təhqir edici nə varsa hər birini ediblər. Bunu Pravda.az-a açıqlamasında tibb üzrə fəlsəfə doktoru Rəşid Mahmudov müzakirələrə səbəb olan hərbi qənimətlər parkı barədə danışarkən deyib. Rəşid Mahmudov bildirib ki, dünya təcrübəsində də belə muzeylərə rast gəlmək mümkündür. Doğru edib belə bir park salıblar. Olmalıdır ki, bir də erməni bizlə müharibə etməsin. Bizi düşmən saymasın, əks halda yenə bugünkü günə düşər. Hərbi qənimətlər parkı tarixdir, yüz illərlə, min illərlə qalmalıdır. Uşaq anadan olanda öyrədirlər ki, bizim düşmənimiz türkdür, bəsdir daha. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu sensasiyalı açıqlama ilə çıxış edib. Yeni Sabah Nöqtəsi xəbər verir ki, partiya sədri Cəbhə İnfoya açıqlamasında bəzi müxalifət nümayəndələrinin vəzifələrinin məmurları müdafiə etməkdən ibarət olduğunu vurğulayıb. Azərbaycanda müxalifət adında ayrı-ayrı adamların yaratdığı qruplar var ki, onların vəzifəsi bizə qarşı mübarizə aparmaqdır. Biz hansısa nazirə siyasətə qarşı çıxırıqsa, onlar da dolayısıyla həmin məmuru müdafiə edirlər. Hər kəs deyə bilər ki, onlar müxalifətdir. Müxalifətdə kimsə Kemaləddin Heydərovdan, başqası başqa məmurdan mailələşir, bizə qarşı çıxır. Siyasətçi vurğulayıb ki, hökumətə yaltaqlanmaq üçün də müxalifətə hücum edən qüvvələr var. Digər kateqoriyada isə anlamayanlar var. Məsələn, bilirəm ki, bu adam mənim tutduğum yolu anlamır, məcbur olur deyə ki, o müxalifət deyə satılıb. Amma sonda böyük əksəriyyəti mən dediyimi gəlib çıxır. Uzun illərdir mənim dediklərimi bugün Azərbaycan müxalifətinin böyük əksəriyyəti qəbul edib və o yolu gedir. Burada qrupları ayırmaq lazımdır. Bəziləri şüurlu şəkildə bilir ki, belə deyil. Amma bizi nüfuzdan salmaq üçün təxribat aparır. Amma bəziləri yanılırlar. İki cür səhv var. Əqli və əxlaqi səhv. Əqli səhv odur ki, düşünə bilmirsən ki, səhv və düz haradadır. Əxlaqi səhv isə odur ki, bilirsən düz haradadır, amma öz maraqları üçün düzə səhv deyirsən. Azərbaycanda o adamların içində əxlaqi yanılanlar da daha çoxdur. Xarici medianın yaydığı məlumata görə Rusiya hərbçiləri 9 may qələbə günü ilə əlaqədar hazırlıqlara başlayıb. Sülh məramları 2-ci Dünya Müharibəsində Sovet ordusunun faşizm üzərindəki qələbəsinin il dönümünü qeyd etmək üçün Xankəndində parad keçirməyi planlaşdırır. Bu səbəblə artıq Xankəndi aeroportunda təlimlərə
450 rus hərbçisi cəlb olunub. Rusiya Müdafiə Nazirliyi paradda hər biri 45 hərbçidən ibarət 10 dəstənin iştirak edəcəyini diqqətə çatdırıb. Bəzi ekspertlər paradda separatçı rejimin nümayəndələrinin də iştirak edəcəyi ilə bağlı fikirlər səsləndirir. Məsələyə münasibət bildirən Milli Məclis deputatı Fəzail Ağamalı vurğulayıb ki, əgər doğrudan da belə bir addım atılarsa, bu 2020-ci il noyabrın 10-unda Vladimir Putinin təminatçısı olduğu və imza atdığı bəyanatın bütün fəlsəfəsinə zidd olar. Rusiya sülh məramlı qüvvələri orada hələ də fəaliyyət göstərən dağınıq silahlı dəstələrlə birlikdə belə bir addım atarsa, bu əldə edilən razılaşmanın pozulması deməkdir. Rusiyanın sülh məramlı qüvvələri bununla bağlı təşəbbüsə qətən imkan verməməlidir. Millət vəkili Azərbaycanın bu məsələdə kifayət qədər həssas olduğunu qeyd edib. Bizim kimdənsə çəkinəcəyimiz yoxdur. Əgər məsələyə aydınlıq gətirilməsə, may ayının 9-unda belə bir hadisə baş versə, düşünürəm ki, bu Azərbaycan dövlətinin kəskin reaksiyası ilə qarşılanacaqdır. Düzü sülh məramlı qüvvələrinin 9 mayda Qarabağda tədbir keçirməsi hansı şəkildə mümkündür bilmirəm. Çünki onların fəaliyyəti xaricdə fəaliyyət göstərən bu cür qüvvələrin davranışı ilə birbaşa bağlıdır. Ancaq orada əgər Ermənistanın tör tökündü hərbi dəstələri ilə bərabər parad keçirmək istəyi varsa, bu həm beynəlxalq hüquq normalarının pozulması, həm də Azərbaycanın suverenliyinə qəsd, həm də Vladimir Putinin imzasına böyük hörmətsizlikdir. Koronavirusla bağlı tətbiq olunan karantin rejimi səbəbindən Bakı metrosu uzun müddətli fəaliyyət göstərmir. Bu səbəbdən sərnişin daşımaları bütünlükdə avtobusların üzərinə düşüb. Nəticədə günün pik saatlarında avtobus dayanacaqlarında və avtobuslarda sıxlıq yaşanır. Heç bir sosial məsafə gözlənilmir. Bəs problemi aradan qaldırmaq üçün metronun fəaliyyəti müəyyən şərtlərlə bərpa edilə bilərmi? Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov redaktor nöqtəzi açıqlamasında deyib ki, insanların sağlamlığı metronun işləməməsindən daha vacibdir. Nazirlər Kabinetinin qərarı ilə Bakı metrosunun fəaliyyəti dayandırıb. Bu birbaşa virusun yayılma ehtimalı ilə əlaqəlidir. Qərarda da qeyd olunur ki, koronavirus infeksiyasının sürətlə yayılmasının qarşısının alınması üçün bu kimi addımlar atılıb. Bizim işimiz sərnişin daşımanı təşkil etməkdir. Metronun açılması qərarı və bu kimi mövzular Nazirlər Kabineti yanında operativ qərargahın üzərinə düşür. Ötən ilin mart ayında metro 3 gün, gün ərzində 5 saat fəaliyyət göstərib. Səhər 2 saat, axşam 3 saat. Yəqin ki, onun nəticəsi olaraq infeksiyaya yoluxanların sayında artım oldu. Operativ qərargah tərəfindən təhlil edildi və metronun fəaliyyəti yenidən dayandırıldı. Metronun nə vaxt açılacağı barədə qərar ancaq operativ qərargahın peşəkar yanaşmasından sonra verilə bilər, deyə Bəxtiyar Məmmədov əlavə edib. Qarabağdakı separatçı terrorçu rejim aprelin 16-sında qondarma hərbi xidmət və hərbi qulluqçuların statusu haqqında qanuna dəyişiklik edib və müqavilə əsasında hərbi xidmət üçün nəzərdə tutulan 40 yaş həddi 55 yaşa qaldırılıb. Redaktor Nöqtəz xəbər verir ki, sözdə qanuna olan dəyişikliklərdə qeyd edilib ki, 55 yaşa qədər erməni kişi və qadınlar separatçıların peşəkar ordu dediyi terrorçu qruplarına qoşula bilər. Siyasi ekspert Asif Nərimanlı bu mövzu ilə bağlı maraqlı fikirlər səsləndirib. O bildirib ki, dəyişiklik iki səbəbi var. Birincisi, Qarabağdakı peşəkar ordu adı altında formalaşdırılan silahlı qruplaşmada canlı qüvvənin çatışmazlığıdır. İkincisi, Qarabağdakı erməni silahlı birləşmələrinin çıxarılmasına hazırlıq gedir. Separatçıların silahlı qruplaşma yaratmaq niyyətini açıqlayıblar. Bu qruplaşmaya rəhbərlik edən Vitali Balasanyan bildirib ki, peşəkar hərbi birliklər yaratmaq istiqamətində iş aparılır. Belə qruplaşma erməni silahlı birləşmələrinin çıxarılmasından sonrakı dövr üçün nəzərdə tutulur. Canlı qüvvənin təmin edilməsinə hesablanan yaş həddinin artırılması isə çıxarılma prosesinin başlandığı yaxud hazırlıq getdiyi ehtimalını önə çıxarır. Bu dəyişiklik qərarı fonunda Ermənistanda baş nazir Nikol Paşinyanın orduda xidmət müddətinin azaldılmasını seçki vədləri sırasına daxil etməsi diqqət çəkir. O deyir ki, hərbi xidməti cəlb edici etməli, müddəti azaltmalıyıq. Gənclərin döyüş bacarıqlarına yiyələnməsi üçün hər 5 ildən bir 3 aylıq təlim yetərlidir. Bu vəd müharibədən qorxan erməni valideynlərinin səsini qazanmaq üçün gedir. Ermənistanda hərbçi ailələrinin yaxınlarının Qarabağdan qaytarılması tələbi fonunda Nikol Paşinyanın erməni hərbi birləşmələrini seçki öncəsi çıxarmaqla əskər valideynlərini və hərbçi ailələrinin də səsini qazanmaq gedişi edəcəyi gözlənilən idi. Ermənistan silahlı qüvvələrində ixtisarların aparılacağı, xüsusilə Qarabağdan çıxarılacaq hərbçilərlə müqavilələrin yenilənməyəcəyi xəbərləri fonunda Nikol Paşinyan səs itirməmək və oponentlərinin əlinə ittiham mövzusu verməmək üçün fərqli gediş edə bilər.
çıxarılma prosesi seçkidən sonra həyata keçiriləcək. Ermənistandakı seçkiləri maraqlarımız istiqamətində yönləndirmək istəyən Bakı ilə razılaşma mümkün görünür. Çıxarılma prosesinin rəsmi elanı seçkidən sonraya saxlanılacaq. Proseslərin inkişafının 10 noyabr razılaşmasının 4-cü maddəsinin icrası istiqamətində olduğunu deyə bilərik və bunun reallaşması əlimizi gücləndirəcək. 1. Ermənistanın Qarabağda hərbi varlığına son qoyulması ilə rəsmi İrəvanın bölgəyə təsiri minimuma enəcək. 2. Azərbaycan separatçıların yaradacağı hərbi birlikləri qanunsuz silahlı qruplaşma elan edəcək. Ölkə qanunvericiliyi və beynəlxalq hüquq buna imkan verir. 3. Azərbaycan Monitoring Mərkəzində təmsil olunan Türkiyənin dəstəyi ilə rusların qarşısına şərt qoya bilər. Qanunsuz silahlı qruplaşma ləğv edilməlidir. Əks təqdirdə ölkə sərhədləri daxilində antiterror əməliyyatı keçirə bilərik. 4. Mümkün antiterror əməliyyatında qarşımızda 50-55 yaşlı əli silahlı terrorçular olacaq. Ən vacibi isə Ermənistanın Qarabağdakı hərbi mövcudluğunun başa çatması, Azərbaycanın Xankəndində idarəçiliyinin təmin edilməsi istiqamətində addımlarının önünü aça bilər.